Bugün biz ilin yekunlarını müzakere edeceğiz. 2021. ilde görülecek işler hakkında danışacağız. Geçen ilin ve neyinki geçen ilin son 30 ilin esas yekunu torpağlarımızın işgaldan azat olunmasıdır. 44 gün ərzində Azərbaycan tarixi qələbə qazanaraq öz torpaqlarını azad etdi, düşmənə sarsıdıcı zərbələr endirdi, Ermənistanı məğlub etdi. Və bu məğlubiyyət nəticəsində Ermənistan məcbur olub, kapitulyasiya aktına imza atıb, təslim olub və 3 rayonumuzu bir güllə atmadan, bir şəhid vermədən biz siyasi yollarla geri qaytardıq. Beləliklə, 30 il davam edən Ermənistanın işğalçılıq siyasətinə son qoyuldu. Bunu biz hərbi yollarla həll etdik. Baxmayaraq ki, uzun illər ərzində beynəlxalq vasitəçilər, demək olar ki, bütün aparıcı beynəlxalq təşkilatlar bizə deyirdilər ki, münaqişənin hərbi həlli yoxdur. Biz də deyirdik ki, əgər belədirsə, onda münaqişə sülh yolu ilə həll olunsun. Biz də bunun tərəfdarıq və müharibə dövründə dəfələrlə mən Azərbaycan xalqına müraciət edərək və xarici kütləvi informasiya vasitələrinə müsahibələr verərək deyirdim ki, Ermənistan tərəfi bizə tarix versin, nə vaxt bizim torpaqlarımızdan onlar öz silahlı qüvvələrini geri çəkirlər və biz dayanırıq. Əks təqdirdə axıra qədər gedəcək və bunu etdik. Beləliklə, bizim şanlı qələbəmiz bizim güclü iradəmizi, xalqımızın güclü əzmini bütün dünyaya nümayiş etdirdi. Azərbaycan dövlətinin gücünü nümayiş etdirdi. Göstərdi ki, bizim sözümüzlə əməlimiz arasında heç bir fərqi yoxdur. Mən dəfələrlə demişdim ki, əgər sülh yolu ilə bu məsələ öz həlli tapmasa, hərbi yolla biz bu məsələni həll edəcək. Və belə də oldu. Hərbi yolla, ondan sonra siyasi yolla məsələ həll olundu və tarixi ədalət bərpa edildi. Mən son illər ərzində ölkəmizin hər tərəfli inkişafını dilə gətirərək deyirdim ki, bugün müstəqil Azərbaycan dövləti öz ən şanlı dövrünü yaşayır. Çünki tarixdə bu qədər heç vaxt Azərbaycan güclü olmamışdır. Və bu güc həm siyasi gücdür, iqtisadi gücdür, xalq iqtidar birliyidir, hərbi gücdür və bizim regionda oynadığımız müsbət roldur. Və bu gücdən istifadə edərək biz qarşımızda duran əsas vəzifəni şərəflə yerinə yetirdik. 44 gün ərzində Ermənistan ordusu darmadağın edildi. Demək olar ki, Ermənistan ordusu yoxdur və müharibədən sonra müşahidə olunan mənzərə onu göstərir ki, bugün Ermənistan silahlı qüvvələri faktiki olaraq tam dağıdılıb. Ermənistan məğlub edilib və 44 gün ərzində biz istədiyimizə nail ola bilmişik. Hərbi yollarla Cəbrayıl, Füzuli, Zəngilan, Qubadlı rayonlarını, keçmiş Hadrut rayonunu, Xocavənd rayonunun böyük hissəsini, Su Qovuşan qəsəbəsini, Murov, Dağ silsiləsini və Şuşa şəhərini hərbi yollarla azad etdik. Bütövlükdə 300-dən çox yaşayış məntəqəsi hərbi yollarla işğaldan azad edildi və bunun nəticəsində Ermənistan faktiki olaraq diz çökərək məcbur olub noyabrın 10-da kapitulyasiya aktına imza atdı. Və beləliklə Ağdam, Laçın və Kəlbəcər rayonları bir güllə atmadan, bir şəhid vermədən geri qaytarıldı.
Bu qələbə tarixdə əbədi qalacaq. Bu qələbə bütün dünyaya sübut etdi ki, bizim sözümüzlə əməlimiz arasında heç bir fərq yoxdur. Bir də bunu qeyd etmək istəyirəm. Mən demişdim ki, heç vaxt tarixi Azərbaycan torpaqlarında ikinci erməni dövləti yaradılmayacaq. Mən demişdim ki, heç vaxt Dağlı Qarabağa müstəqillik verilməyəcək. Mən demişdim ki, Azərbaycan xalqı bu vəziyyətlə heç vaxt barışmayacaq. Demişdim ki, istənilən yolla biz bu məsələni həll edəcəyik və etdik. Bütün təzyiqlərə, təhdidlərə baxmayaraq. Baxmayaraq ki, dünyada kifayət qədər güclü olan erməni lobbisi var. Dünyada bir çox aparıcı dövlətlər Ermənistanı dəstəkləyir. Və müharibə dövründə biz bunu açıq-aşkar görürdük. Və bəzi ölkələr bunu gizlədə bilmirdilər. Və bu dəstək Ermənistana nə verdi? Heç nə. Bizim gücümüz, iradəmiz qarşısında bu dəstək sıfıra bərabər oldu. Hər kəs gördü ki, bizi heç kim və heç nə dayandıra bilməz. Və mən deyəndə ki, biz axıra qədər gedəcəyik, sözümə əməl etdi. O vaxt dayandıq ki, Ermənistan öz alçaldıcı məğlubiyyətini etiraf etdi, diz çökdü, ağ bayraq qaldırdı, təslim oldu. Hesab edirəm ki, Ermənistan üçün bu tarixi dərs olacaq. Onlar bir də Azərbaycan xalqının böyüklüyünü gördülər. Baxmayaraq ki, bütün işğal edilmiş torpaqlarda vandalizm aktları törədildi. Bizim bütün tarixi abidələrimiz, məscidlərimiz dağıdıldı və ya təhkir edildi. Bütün yaşayış binalarımız dağıdıldı. Ağdam, Füzuli şəhərləri yoxdur. Kəndlər yoxdur. Cəbrayıl, Qubadlı, Zəngilan şəhərlərində tək-tük bina qalır. Orada da Ermənistan hərbçiləri yerləşmişdir. Kəlbəcər və Laçın rayonlarında daha çox qanunsuz məskunlaşma aparılmışdır. Ancaq Ermənistana o rayonlardan çıxmaq üçün vaxt verildiyi müddət ərzində onlar oranı da dağıtmışlar. Bütün dünyaya öz vəhşiliyini göstərmişlər. Evləri yandırıb, meşələri kəsib, qırıb, yandırıb, vandalizm aktları törətmişlər. Bütün dünyanın gözü qarşısında və bütün dünya gördü ki, kiminlə biz üz-üzə idik və bu vəhşilik, bu qəddarlıq bəlkə də tarixdə bunun analoğu yoxdur. Heç İkinci Dünya müharibəsində işğalçı qüvvələr bu qədər qəddarlıq törətməmişlər. Onlar hesab edirdilər ki, biz bu bölgələrə qayıtmayacaq, amma biz qayıtmışıq və qayıdırıq. Və bugün böyük qayıdış haqqında danışacağıq. Biz tarixi ədaləti bərpa etdik. Biz bütün dünyaya gücümüzü göstərdik. Göstərdik ki, heç kim bizim iradəmizin qabağında dura bilməz. Eyni zamanda məsuliyyət göstərdik. Eyni zamanda ədalət göstərdik. Ermənistan ərazisinə girmədik. Baxmayaraq ki, Ermənistan ərazisindən bizə qarşı namərd atəşlə törədilən cinayət, hərbi cinayət nəticəsində onlarla mülki şəxs həlak oldu. Şəhərlərimiz bombalandı. Biz Ermənistan ərazisinə keçmədik, biz beynəlxalq hüquqə hörmətimizi göstərdik. Baxmayaraq ki, mənfur düşmən üçün heç bir mənəvi çərçivə yoxdur. Heç bir mənəvi dəyər yoxdur. Amma mən demişdim ki, biz onlar kimi özümüzü apara bilmərik. Biz azərbaycanlıyıq. Biz özümüzə hörmət edən xalqıq. Biz döyüş meydanında düşməni çöktürdük. Döyüş meydanında düşmənə elə dərs verdik ki, bugünə qədər bu dərsdən onlar özlərinə gələ bilmirlər. Və bugün Ermənistanı bürümüş böhran onların işğalçılıq siyasətinin nəticəsidir.
Gerek sülh yoluyla çıkardılar bizim torpaqlarımızdan. Biz onlara şans vermişdik. Gerek öz hoşuyla çıkardılar bizim torpaqlarımızdan. Ama bunun tamamıyla əksini biz görürdük. Qanunsuz məskunlaşma, şəhərlərimizin adlarının dəyişdirilməsi, Azərbaycan tarixi, mədəni, dini irsinin silinməsi və əfsuslar olsun ki, bəzi beynəlxalq təşkilatlar və şirkətlər onlara bu sahədə yardım etmişdilər. Bizim torpaqlarımızda qanunsuz biznes fəaliyyəti göstərilmişdir. Bu barədə də bugün danışacağıq. Artıq müvafiq göstərişlər verildi. O şirkətlər məsuliyyətə cəlb olunacaq. Onlar bunu bilsinlər və gözləsinlər bu günü. Ora müxtəlif ölkələrin parlamentlərinin nümayəndələri gedirdi. İndi görüm necə gedir ora. Bir heyət getmişdi Fransadan. Fransa parlament üzvləri. Əfsuslar olsun ki, sülh məramlı qüvvələr onlara bu icazəni vermişdilər. Halbuki biz sülh məramlı qüvvələr qarşısında məsələ qoymuşduruz ki, bizim icazəmiz olmadan heç bir xarici vətəndaş Dağlı Qarabağa gedə bilməz. Amma bunun nəticəsində Fransa səfiri bizim Xarici İşlər Nazirliyinə çağırıldı, nota verildi, biz səssiz qalmayacağıq. İndi mənə məlumat verildi ki, Ermənistanın Xarici İşlər Naziri Xankəndiyə gedib, sən orada nə işin var? Müharibə onların yadından çıxmasın. Unutmasınlar ki, dəmir yumruq yerindədir. Bu səfərlərə son qoyulmalıdır. Biz xəbərdarlıq edirik. Əgər belə təxribat xarakterli addımlar atılacaqsa, Ermənistan daha peşman olacaq. İndi münasibətlərin normallaşdırılması istiqamətində addımlar atılır. Və Rusiya tərəfi öz vasitəçilik imkanlarını tərəflərə təqdim edir. Və bu yaxınlarda Ermənistana və Azərbaycana səfər etmiş Rusiya hökumət nümayəndələrindən ibarət heyət əsasən bu mövzular haqqında söhbətlər aparmışdır. Yaxşı, əgər münasibətlər normallaşacaqsa, o zaman belə təhribat xarakterli dırnaq arası səfərlərə nə ehtiyac var? Nəyi göstərmək istəyirlər? Yenə mi bizi qıcıqlandırmaq istəyirlər? Unutmasınlar ki, onlara çox baha başa gəldi bu tipli addımlar. Ona görə bütün səfərlərə son qoyulmalıdır. Heç bir xarici vətəndaş bizim icazəmiz olmadan o əraziyə gedə bilməz. Heç bir beynəlxalq təşkilat, qırmızı xaç istisna olmaqla ancaq ora gedə bilməz. Bu bizim ərazimizdir. Bütün dünya bunu, bu ərazini Azərbaycanın ayrılmaz hissəsi kimi tanıyır. Ermənistan Xarici İşlər Naziri, sən kimsən ki, ora gedirsən? Xəbərdarlıq edirik. Əgər buna oxşar addım təkrarlanarsa, bizim cavabımız çox sərt olacaq. Elə birinci dəfə biz Xarici İşlər Nazirliyi vasitəsilə onlara xəbərdarlıq etdik. Ondan sonra xəbərdarlıq başqa cür veriləcək. Onların ayağı kəsilməlidir. Otursun öz ölkəsində sülh məramlı qüvvələr, onların orada funksiyası var. Noyabrın 10-da bu funksiya təsbit edildi. Baxmayaraq ki, onlar orada indi humanitar işlərlə məşğuldur. Halbuki, noyabrın 10-da imzalanmış bəyanatda bu funksiya təsbit edilməyib. Biz buna, necə deyərlər, göz yumuruq. Nə üçün? Çünki başa düşürük ki, orada insanlar yaşayır. Başa düşürük ki, indi qış gəlib, hava soyuqdur. Orada müəyyən işlər görülməlidir ki, bu qış orada yaşayan ermənilər üçün problem yaratmasın. Ona görə biz imkan verdik. İndi yüklərin böyük hissəsi Azərbaycan üzərindən gedir ora. Biz imkan verdik. Bərdəyə qədər
demir yoluyla gelir. Ondan sonra maşınlarla Dağlı Qarabağ'a aparılır. Yaxşı, biz imkan vermeye de bilərdik. Ermənistan 30 il bizim suyumuzu kəsib. 100 min hektar torpağı susuz qoyub. Baxmayaraq ki, həm sərsəng, həm su qovşan, su ambarları, o vaxt Ulonda Heydər Əliyevin təşəbbüsü ilə və onun fəaliyyəti nəticəsində inşa edilmişdir. Bizim suyumuzu kəsmişdir. Amma mən yenə də deyirəm, biz onların səviyyəsinə heç vaxt düşməməliyik. Və bugün Dağlı Qarabağda yaşayan insanlar bizim vətəndaşlarımızdır. Və mən demişəm ki, onlar görəcəklər ki, Azərbaycan rəhbərliyi altında onlar yaxşı yaşayacaqlar. Ona görə bu imkanları biz verdik, yoxsa Laçın dəhlizi ilə ora yük daşımaq çox çətin məsələdir. Biz digər addımlar attıq ki, humanitar işlər orada geçsin. Yenə də deyirəm, noyabrın 10-unda imzalanmış sənəddə bu yoxdur. Amma biz imkan veririk. Yenə də bu bizim ürəyimizin nə qədər geniş olmasını göstərir. Və hesab edirəm ki, gələcək fəaliyyət üçün noyabrın 10-unda imzalanmış bəyanat əsas olmalıdır. Bu bəyanatdan başqa, hər hansı bir başqa sənəd imzalanmayıb. Eyni zamanda biz imkan verdik ki, bizim ərazimizdən keçən yollardan və azad edilmiş torpaqlardan söhbət gedir. Qubadlı rayonundan keçən yoldan erməni vətəndaşları istifadə etsinlər. Bunu gərək onlar qiymətləndirsin, yoxsa yox. Bu bizim torpağımızdır. Başa düşürük ki, yol oradan keçib, Sovet vaxtında o sərhədlərin o qədər də böyük əhəmiyyəti yox idi. Ondan sonra orada yaşayan erməni əhalisi bəlkə də bilməyib ki, bu Azərbaycan ərazisidir. Çünki kim onlara deyə bilərdi ki, bu Azərbaycan ərazisidir? Onlar hesab ediblər ki, bu Ermənistan ərazisidir. Ondan sonra biləndə ki, bu Azərbaycan ərazisidir və Azərbaycan sərhədçiləri ora gəlib yerləşiblər. Əlbəttə ki, onlar stres keçiriblər. Amma yenə də mən göstəriş vermişdim ki, bir adamın burnu qanamamalıdır. Onlara başa salın ki, bu bizim yerimizdir, bizim torpağımızdır, çıxsınlar, geçsinlər. Vaxt verdi onlara və Ermənistan tərəfi bizdən xahiş eləmişdi ki, xahiş edirik, yanvarın ikisinə qədər vaxt verin. Biz də vaxt verdik, vaxt verməyə bilərdik. Mən orada bir hərbi dəstək göndərə bilərdim və görüm nə günə düşərdilər ona. Elədikmi bunu? Yox, amma onlar eləyərdilər. Onlar bizə Kəlbəcəri işğal edəndə vaxt vermədilər. Ayaq yalın bizim vətəndaşlar Umruq aşırımından, Ömər aşırımından oradan çıxdılar. Bir çoxları da yolda donub həlak oldu. Onlar bizə vaxt verdilər. Onlar mülki əhaliyə qarşı soyqırım törətmişlər. Xocalı soyqırımı, digər hərbi cinayətlər. Biz isə bizim ərazimizdə, azad edilmiş ərazilərdə diversiyayla məşğul olanları əsir götürdük, məhv eləmədik. Dedim ki, əsir götürün. Da müharibə başa çatıb, da qan tökmək lazım deyil. Yenə də bizim humanist mahiyyətimizi göstərir. Bu, bizim ərazimizdə yerləşib və oradan çıxmaq istəməyən bir qüvvədir. Və bizə qarşı təhribatlar törədi, hərbi təhribatlar və bunun nəticəsində hərbçilərimiz həlak olub. Biz isə yenə humanistlik göstərmişik, onları əsir götürmüşük. Amma onlar hərbi əsir sayıla bilməz. Onlar terroristdir, diversantdır, müharibə qutarıb. Və onlar Xocabənd rayonuna Ermənistandan, Ermənistanın Şirak vilayətindən noyabrın 26-sından sonra gəlmişdilər. Bunu hər kəs bilsin. Nə üçün gəlmişdilər? Kim onları göndərib? Müharibə qutarıb ayın 10-unda. Bəyanat imzalanıb. Kim göndərir onları oraya? Əgər Ermənistan rəhbərliyi bu qanunsuz silahlı birləşmələrə nəzarət edə bilmirsə, bu onların problemidir.
Ona görə burada heç kim bizi itham edə bilməz. Mən bir də demək istəyirəm ki, biz bir çox hallarda humanistlik göstərmişik və Ermənistan tərəfi bunu qiymətləndirməlidir. Və bunun müqabilində Ermənistan Xarici İşlər Nazirinin bizim torpağımızda gəlməsi qəbul edilməzdir. Artıq mən demişəm, ümid edirəm ki, onlar düzgün nəticə çıxaracaqlar. Çıxarmasalar, onların böyük problemləri olacaq və yenə də peşman olacaqlar. Beləliklə, müharibə başa çatdı, biz istədiyimizə nail olduq və indi artıq quruculuq dövrü başlayır, bu barədə də biz bugün danışacaq. Amma bundan əvvəl 2020-ci ildə baş vermiş başqa hadisələr haqqında demək istərdim. 2020-ci ilin fevral ayında ölkəmizdə parlament seçkiləri keçirilmişdir. Parlament seçkiləri demokratiya istiqamətində atılmış növbəti ciddi addım idi. Parlamentin rəhbər orqanları yeniləşdi, yeni insanlar rəhbərliyə gəldi. İlk dəfə olaraq parlamentin sədr müavini müxalifət partiyasının nümayəndəsi seçildi. Eyni zamanda ilk dəfə olaraq parlament komitələrinə sədr və mavin vəzifələrinə müxalifət nümayəndələri seçildi. Bu yeni siyasi mədəniyyətin təzahürüdür və bu bütün siyasi qüvvələr arasındakı əməkdaşlığa yönəlmiş ciddi bir addımdır. Əlbəttə ki, ölkəmizin demokratik inkişafı baxımından bunun çox böyük əhəmiyyəti var. Parlament çox partiyalı parlamentdir və bu siyasi sistemimizin gücləndirilməsi istiqamətində çox önəmli addım sayılmalıdır. Eyni zamanda keçən il partiyaların böyük əksəriyyəti bizim təşəbbüsümüzə müsbət cavab verərək siyasi diyaloqa qoşuldular. Deyə bilərəm ki, hal-hazırda bu diyaloqda bütün siyasi qüvvələr iştirak edir. İştirak etməyənlərə siyasi qüvvə deyə bilmərəm. Çünki iştirak etməyən dəstə xain satqın ünsürlərdən ibarətdir. Siyasi diyaloq müharibədən əvvəl başlamışdır və müharibə dövründə daha da güclənmişdir. Müharibə dövründə bir antimilli qruplaşma istisna olmaqla mən antimilli şuranı nəzərdə tuturam. Bütün digər siyasi partiyalar və birliklər bir mənalı olaraq bizim haqq işimizə öz dəstəyini verdi. Antimilli şura isə öz xain satqın missiyasını müharibə dövründə də icra edib, düşmənin dərmanından su töküb, ordumuza qarşı çirkin kampaniya aparıb, ordumuzu ləkələmək istiqamətində növbəti təhribat xarakterli addımlar atıb. Bunlardan başqa nə gözləmək olar? Əgər bu antimilli şuranın liderləri vaxtilə Paşinyanı bizə nümunə kimi göstərirdi. Deyirlər ki, baxın, Paşinyan demokratdır, Paşinyan novatordur, Paşinyan təmiz adamdır. Onların sözüdür bu. İndi soruşun erməni xalqından, onlar nə fikirləşirlər bu novator demokratdan? Onları birləşdirən, əlbəttə ki, hər iki, necə deyərlər, nümayəndənin vaxtında torpaqların əldən getməsidir. Azərbaycan Xalq Cəbhəsi və bugün antimilli şurada cəmləşən onun qalıqları faktiki olaraq 1-ci Qarabağ müharibəsi dövründə fərariliyə etmişlər. Bu tarixi biz unutmamışıq. Gənc nəsil də bilməlidir. Müharibə gedə-gedə prezident öz vəzifəsini tərk edib gedib Dağ kəndində oturub. Müharibə gedir, insanlar ölür, torpaqlar əldən gedir. Ölkənin prezidenti
Ali Başkomandanı kaçır. Gelir Naxçıvan Muxtar Respublikasının Dağ kəndində oturur. Bu fərarilik deyil, nədir? İndi bu antimilli şurada rəhbərlik edənlər haradaydı müharibə dövründə? Qaçıb gizlənmişdilər. İndi də qaçıb gizlənir, biri Amerikada oturub, oradan mühazirələr oxuyur və düşmənin dərmanına su dökür. Onu kim malləşdirir? Kim onunla istiqamət verir? Biz bilirik. Buradakılara kim istiqamət verir? Həmən qüvvələr. Erməni pərəst qüvvələr müharibə dövründə bizə qarşı çirkin əməllərdə iştirak edənlər bizim qələbəmizi əlimizdən almaq istəyənlər, ermənilərə dəstək verənlər Antimilli Şuranın havadarlarıdır. Və onlar fəraridirlər, satqındılar, haindilər. Xalq da bunu bilməlidir və gənc nəsil də bilməlidir. Və bəzi hallarda bu biabırçı tarix haqqında kifayət qədər məlumat verilmir gənc nəsilə. Bu orta məktəblərdə, ali məktəblərdə dərsliklərə salınmalıdır. Bu qara səhifə dərsliklərə salınmalıdır. Şuşanı, Laçını, Xocalını, Kəlbəcəri satanlar, fərarilik edənlər, torpaqlarımızın itirilməsinə imkan yaradanlar, Şuşanı satanlar, bugünə qədər orada-burada sülənir Şuşanı satan satqın. Onlar bəla gətirdilər, faciə gətirdilər. Günahsız insanların həlak olmasına şərait yaratdılar. İnsanları müdafiə etmədilər. Xalq cəbhəsi, müsavat hakimiyyəti. Qaçdı, gizləndi, təslim oldu, biabır oldu. Ondan sonra 30 il ərzində elə bil ki, bunlar deyil bu torpaqları satan. Elə bil ki, bunlar deyil bu döyüş meydanından qaçan. Bunlar deyil müharibə dövründə Gəncəni bombalayan Azərbaycan əskərini əsir götürən. Bunlardır. Azərbaycan xalqı bunu heç vaxt unutmamalıdır. Amma təbii ki, bunlar istisna olmaqla bugün ölkəmizdə çox ciddi və fəal siyasi diyaloq gedir. Bir məsələni də mən qeyd etmək istərdim. Mənə bir neçə ay bundan əvvəl məlumat verildi ki, bəzi partiyalar qeydiyyatdan keçmirlər. Mənim üçün bu sözün düzü yenilik idi, mən bilmirdim. Mənə heç kim məlumat verməmişdir ki, belə hallar var. Ona görə mən dərhal göstəriş verdim ki, bu məsələ öz həlli tapmalıdır və indi siyasi partiyaların qeydiyyat məsələsi öz həllini tapır. Və hətta bir də demək istəyirəm ki, müharibədən əvvəl artıq ölkəmizdə yeni bir siyasi iqlim yaranmışdır, müsbət iqlim. Çünki bizim hamımızın, bütün vətənpərvər qüvvələrin bir amalı var idi, torpaqlarımızın işğaldan azad edilməsi. Buna da biz, Azərbaycan iqtidarı nail olduq. Bugün isə bizim qarşımızda bu qələbəni siyasi yollarla möhkəmləndirmək, erməni faşizminin baş qaldırılmasına yol verməmək, beynəlxalq müstəvidə keçmiş münaqişə ilə və indiki reallıqlarla bağlı məlumat çatdırmaq, o cümlədən dağıdılmış ərazilər haqqında bizim partiyalarımızın bəziləri beynəlxalq partiya qurumlarına üzdülər. O qurumlar çərçivəsində bu məlumat verilməlidir. Yəni, bu gələcək fəaliyyət üçün əsas istiqamət olmalıdır və əlbəttə ki, ölkə daxilində demokratikləşmə proseslərinə müsbət təsir etmək, partiyalar arası diyaloqu möhkəmləndirmək, əlbəttə ki, çatışmamazlıqlar haqqında məsələ qaldırmaq və normal, sağlam rəqabət aparmaq. Bunu istəyirik biz. Və biz öz niyyətimizi ortaya qoymuşuq və şadam ki, bütün siyasi qüvvələr bu təşəbbüsə qoşulubdur. Kadr islahatları aparılıb, Nazirlər Kabinetində rəhbərlik dəyişdirildi, Prezident Administrasiyasında rəhbərlik dəyişdirildi,
nazirliklərdə, yerli icra orqanlarında, bu da cəmiyyətdə çox müsbət qarşılanmışdır və biz bunun müsbət nəticələrini, bu kadr dəyişikliyin müsbət nəticələrini görürük. Korrupsiya, rüşvətxorluğa qarşı mübarizə daha ciddi aparılmağa başlamışdır. O da hesab edirəm ki, sırf kadr islahatları ilə bağlı olan məsələdir. Bürokratiya tərəfindən deməli, xoşa gəlməz hallar ört-basdır edilirdi və düzgün məlumat bəzi hallarda mənə çatdırılmırdı. Korrupsiya və rüşvətxorluğa qarşı mübarizə aparan qurumlar kifayət qədər ciddi mübarizə aparmırdılar. Bəzi hallarda cinayətlərə göz yumurdular. Bunlar həqiqətdir və kadr islahatları artıq buna da son qoyur. Çünki heç kim cinayət törətmiş insan vəzifəsindən asılı olmayaraq heç kim məsuliyyətdən boyun qaçıra bilməz. Heç kim qanundan üstün deyil, heç kim üçün heç bir xüsusi status yoxdur, heç bir imtiyaz yoxdur. Bunu hər kəs bilməlidir və hesab edirəm ki, 2020-ci ilin hadisələri göstərir ki, hər kəs bunu artıq bilir. Koronavirus əlbəttə ki, çox böyük sınaq idi bütün dünya üçün və hesab edirəm ki, Azərbaycan bu sınaqdan şərəflə çıxır, vəziyyət tam nəzarətdədir. Operativ tədbirlər nəticəsində yeni xəstəxanalar, laboratoriyalar alındı, həkimlər səfərbər olundu, həkimlərin, koronavirus xəstələrinə qulluq edən həkimlərin maaşları artırıldı, 3-5 misli maaş alırlar. Çox böyük sosial paket təqdim edildi. Bir neçə milyard manat dəyərində sosial paket koronavirusdan əziyyət çəkən insanlara yardım kimi göstərildi. O cümlədən qeyri-formal məşğulluqla məşğul olan insanlara və işsiz vətəndaşlara. Və bugün biz peyvəndi gözləyirik. Ümid edirik ki, bu ay ərzində peyvənd Azərbaycana gətiriləcək. Hər halda bütün kontraktlar imzalandı və peyvəndin bir qədər gec gətirilməsi bizdən asılıdır. Və ondan sonra kütləvi qaydada insanlar bu peyvənddən istifadə edərək bu xəstəlikdən artıq bizim canımız qutaracaq. 2020-ci ildə iqtisadi sahədə baxmayaraq ki, bütün ölkələr üçün bu ağır il olub, amma Azərbaycan digər ölkələrə nisbətən daha az itkilərlə bu vəziyyətdən çıxıb. Bizim iqtisadiyyatımız haradasa 4%-dən bir qədər çox azalıb. Hesab edirəm ki, bu yaxşı göstəricidir. Amma eyni zamanda onu da bildirməliyəm ki, qeyri-neft sənayemiz 11%-dən çox artdı. Nəyin hesabına? Məhz şahiləndirmə hesabına. Ona görə ki, sənayeləşmə siyasəti düzgün aparılır. Neftin hasilatı bizdə azalır. Eyni zamanda OPEC Plus razılaşmaya görə də biz özümüzdə azaltmışıq. Neftin qiyməti aşağı düşüb. Və əgər bu neft amili olmasaydı, bizim iqtisadiyyatımız bəlkə də daha az düşər. Amma qeyri-neft sənayenin 11%-dən çox artması bu real iqtisadiyyatın, qeyri-neft iqtisadiyyatın inkişafı deməkdir. Kənd təsərrüfatı 2% artıbdır və daha da çox artacaq. Çünki indi azad edilmiş torpaqlarda mən göstəriş vermişəm, indi faizlik əkini aparılır, bu barədə danışacağıq. Orta əmək haqqı və orta pensiya ardasın 13-14% artıbdır. Neft fondunun vəsaiti azalmayıb, artıb. Bu da bəlkə də təəccüblüdür bir çoxları üçün. Çox yox, ardasın 0.5%, amma artıb. Deməli, biz öz valyuta ehtiyatlarımızı qoruya bilmişik. Baxmayaraq ki, milyardlarla manat biz koronavirusla mübarizəyə yönəltmişik, müharibə aparmışıq və digər xərclər olubdur. Müavinətlər, sosial paket,
və bu yaxınlarda qəbul edilmiş qərarlar əsasında şəhid ailələrinin müavinəti 300 manatdan 500 manata qaldırılır. Yəni bütün bunlar böyük maliyyə yüküdür. Amma dövlətin dayanıqlığı, ölkəmizin uğurlu siyasəti bunun nəticəsində biz buna nail ola bilmişik. İlin sonunda da dekabrın 31-də daha bir şad xəbər gəldi. Cənubqaz dəhlizi tam istismara verilmişdir. Onun son segmenti olan TAP istismara verildi. Azərbaycan qazı artıq Avropa məkanındadır. Tarixdə ilk dəfə olaraq və bu bizim tarixi nailiyyətimizdir. Çünki Cənubqaz dəhlizinin təşəbbüskarı da bizik. Əsas maliyyə yükünü də biz öz üzərimizə götürmüşük. Və bir çox ölkələri birləşdirən bu layihə gələcəkdə bu ölkələr və digər Avrasiya ölkələri arasında yeni əməkdaşlıq formatının təməlini qoyur. Bu əməkdaşlıq formatı bugün artıq özünü nəqliyyat sektorunda göstərir, ticarət sektorunda göstərir, ondan sonra digər sektorlarda göstərəcək. Biz Avrasiyanın enerji xəritəsini yenidən tərtib etdik. 3500 kilometr məsafəsi olan, bir-birinə bağlı olan 3 qaz kəmərini inşa etdik. Şahdəniz 2 layihəsini istismara verdik və artıq Avropa istehlakçıları Azərbaycan qazını alırlar. Onlar üçün bu faydalıdır, bizim üçün. Və eyni zamanda digər layihələrdə uğurlu işlər aparılıb və əminəm ki, bu layihələrin işlənməsi bizə əlavə dividentlər gətirəcək, həm iqtisadi, həm siyasi. Və vaxtından əvvəl nəsə demək istəmirəm, amma eyni zamanda yaxın günlərdə enerji sahəsində yeni gözəl hadisələrin şahidi biz olacağıq və vaxt gələndə bu barədə də məlumat veriləcək və yeni layihə bizim potensialımızı böyük dərəcədə gücləndirəcəkdir. Və giriş sözümün sonunda beynəlxalq qurumların Azərbaycanda gedən işlərə verdikləri qiymətə də toxunmaq istərdim. Dünya Bankı Doing Business hesabatında yəqin ki, vətəndaşlar bəlkə xatırlayır ki, bir neçə ölkə haqqında məlumatlar qeyri-dəqiq idi və Dünya Bankı bir neçə ay bundan əvvəl bildirmişdi ki, bu ölkələrin reytinglərinə yenidən baxılacaq. O cümlədən Azərbaycan da bu siyahıdaydı və beləliklə yenidən baxıldı və bizim reytingimiz artırıldı. Çünki ondan əvvəl düzgün hesablanmamışdı. Bilmirəm hansı səbəblərə görə, o başqa məsələdir. Amma yeni reyting əsasında Doing Business proqramında, Dünya Bankının proqramında 190 ölkə arasında Azərbaycan 28-ci yerdədir. Bizim işimizə ağızlarını büzən, iqtisadiyyatdan başı çıxmayan tiplər üçün, ünsürlər üçün, bax budur əsas. Dünya Bankı bunu deyir. Biznes iqlimi, investisiya iqlimi, aparılan islahatlar Dünya Bankı tərəfindən qeyd edilir. Və bundan da əlavə Azərbaycan 10 ən islahatçı ölkə sırasına daxil edilmişdir. Ona görə deyirəm, dırnaq arası, qondarma iqtisadiyyatçılar, xaricdə və burada banlayan dırnaq arası iqtisadiyyatçılar, açın gözünüzü, baxın və dilinizi qoyun qarnınıza, yoxsa yerindən duran bizə dərs deyəcək. İqtisadiyyat düzgün aparılmır, belədir, belədir. Gedin. Oxuyun, əgər oxuya bilirsiniz. Davos Ümumdünya İqtisadi Forumu hesabatının bəzi parametrlərini qeyd etmək istəyirəm.
deməli, əhalinin elektrik təchizatı səviyyəsi dünya miqyasında Azərbaycan ikinci yerdədir. İkinci yerdədir dünya miqyasında. Hökumətin dəyişməyə cavabdehliyi, yəni ki, islahatçı obrazı əmsalına görə Azərbaycan 5-ci yerdədir dünya miqyasında. Hökumətin uzunmüddətli strategiyası Azərbaycan 10-cu yerdədir. Hökumətin siyasi sabitliyi təmin etməsi Azərbaycan 11-ci yerdədir. İnfrastruktur layihələri ilə bağlı dəmir yolu xidmətlərinin səmərəliyi 11, hava yolları xidmətlərinin səmərəliyi 12, avtomobil yollarının keyfiyyəti 24-27-ci yerlərdəyik və inkişaf etməkdə olan ölkələr arasında bu deməli hesabat hesablama 74 ölkə arasında aparılmışdır. İnklüziv inkişaf indeksi üzrə Azərbaycan 3-cü yerdədir. Bu dünyanın aparıcı və deyə bilərəm ki, ən nüfuzlu beynəlxalq qurumu olan Dünya Bankı və dünyanın bir nömrəli forumu olan Davos Ümumdünya İqtisadi Forumunun hesabatının nəticələridir. Ona görə bir də demək istəyirəm ki, biz düzgün yoldayıq və bütün çətinliklərə baxmayaraq, işğala baxmayaraq, 1 milyon qaçqının olmasına baxmayaraq, bax, bu nailiyyətləri biz əldə etmişik. Ona görə, indiki dövrdə ki, torpaqlar azad edilib və indi böyük qayıdış başlanmalıdır, böyük inkişaf prosesləri başlanmalıdır. Əlbəttə ki, biz bütün bu işləri daha da fəal, daha da məqsədyönlü şəkildə aparmalıyıq ki, Azərbaycanın imkanlarını genişləndirək və ölkəmizin inkişaf dinamikasını artıraq. Bizim 2021-ci ildə işlərimiz çoxdur. Həm ənənəvi işlər, hansılar ki, dövlət investisiya proqramında təsbit olunub, eyni zamanda azad edilmiş ərazilərdə görüləcək işlər. Əsasən bu haqda mən sözümü demək istərdim. Çünki ənənəvi bizim infrastruktur layihələrimiz demək olar ki, başa çatmaq üzrədir. Yəni, qazlaşma səviyyəsi azad edilmiş torpaqları əgər istisna etsək, 96%-a çatıbdır. Elektrik enerjisi ilə heç bir problem yoxdur. Əksinə, Davos forumunun mən hesabatını Azərbaycan xalqının diqqətinə çatdırdım. Biz burada ikinci yerdəyik. Avtomobil yollarının böyük hissəsi artıq inşa edilib, qalan layihələr də plan üzrə gedir. Dəmir yolları xətləri və digər infrastruktur layihələr, o cümlədən su varma ilə bağlı plan üzrə gedir və demək olar ki, başa çatmaq üzrədir. Ona görə bizim əsas diqqətimiz azad edilmiş torpaqlara olmalıdır və bu sahədə ilkin infrastruktur layihələrinin icrası artıq başlamışdır. Birinci layihə Şuşa şəhərinə yol layihəsidir. Çünki Şuşa şəhərinə ənənəvi yollar hal-hazırda bizim üçün o qədər də məqbul deyil. Düzdür, bu yollardan biz istifadə edirik. Ancaq bu yollardan biz Rusiyanın sülhməramlı qüvvələrinin müşahidə ilə istifadə edirik. Həm Laçın koridorundan, həm Qırmızı Bazar ərazisindən. Gələcəkdə əlbəttə ki, bu yollardan da biz sərbəst şəkildə istifadə edəcəyik. O cümlədən Ağdam-Xankəndi-Şuşa yolundan da istifadə edəcəyik. Noyabrın 10-da imzalanmış bəyanatda göstərilir ki, bütün kommunikasiyalar açılacaq və beləliklə müəyyən müddətdən sonra bu yollardan getmək də problemli olmayacaq. Ancaq bugün bizim üçün Şuşa şəhərinə çatmaq üçün yeni yol çəkilişi mütləq lazımdır və bu sahədə biz artıq işlərə start vermişik. Çox çətin layihədir, relifi də çox çətindir və xüsusilə indi hava şəraiti də imkan vermir. Ancaq
Əhməd Bəyli, Alxanlı, Füzuli, Şuşa yolu inşa edilir və hesab edirəm ki, nəzərdə tutulmuş qrafikdən daha tez bir zamanda inşa ediləcəkdir. Digər vacib layihə ki, artıq bu layihəyə də start verilib, bu Toğanalı, deməli, Kəlbəcər yoludur. Bu da çox çətin relyefdən keçən bir yoldur. Bəzi yerlərdə yüksəklik 3500 metrdir. Ona görə bu yoldan qış aylarında istifadə etmək çox çətindir. Ona görə tunellərin tikintisi nəzərdə tutulur, müvafiq göstərişlər verilib və bu layihədə indi icra edilir. Eyni zamanda göstəriş verilib ki, Xoradizdən Zəngilana qədər və oradan Qubadlıya və oradan Laçın rayonuna qədər yol çəkilsin və hazırlıq işləri gedir. Və onu da əlavə etməliyəm ki, Toğanalıdan Kəlbəcərə çəkiləcək yol o Laçın rayonuna da davam etdiriləcək. Və beləliklə biz iki tərəfdən, həm şimaldan, həm canubdan Laçın və Kəlbəcər rayonlarına yol nəqliyyat infrastrukturu yaradacağıq. Eyni zamanda mənim göstərişimlə Laçın və Kəlbəcər rayonlarının ərazisində müasir beynəlxalq hava limanının tikintisi üçün yer axtarılır. Düzdür, orada relyef çox çətindir və demək olar ki, ərazilərin mütləq əksəriyyəti dağlıq ərazilərdir. Burada bir düz yer tapmaq çətindir, amma indi araşdırmalar gedir. Ümid edirəm ki, yaxın gələcəkdə mənə məlumat veriləcək. Ya Laçın, ya Kəlbəcər rayonunda yeni beynəlxalq hava limanı tikiləcək. Füzuli şəhərində isə beynəlxalq hava limanının tikintisinə artıq az vaxt qalıb, göstəriş verilib. Bu il yaxın deməli, gələcəkdə artıq inşaat başlanacaq və bu il Füzuli şəhərində, yaxud da ki, şəhərdən indi əsar əlamət qalmayıb, amma o ərazidə beynəlxalq aeroport fəaliyyətə başlayacaq. Bu, həm Qarabağ bölgəsinin inkişafı üçün lazımdır, çünki bütün növ təyyarələr oturacaq, yenə biləcək həm Füzulidə, həm Kəlbəcər-Laçın zonasında. Eyni zamanda Şuşaya gəlmək istəyən xarici qonaqlar rahat Füzuliyə enib, oradan avtomobillə Şuşaya gedəcəklər. Və aeroportun tikintisi ilə paralel olaraq artıq Füzuli şəhərindən beynəlxalq uçuşların təşkili ilə bağlı ilkin araşdırmalar aparılmalıdır. Və beynəlxalq aeroport beynəlxalq uçuşlar təşkil etməlidir. İlk növbədə bizim AB şirkətimiz Azal bu məsələ ilə bağlı ciddi işləsin ki, aeroport açılandan sonra dərhal bizim qonşu ölkələrimizin bəziləri ilə hava nəqliyyatı təmin edilsin. Və hesab edirəm ki, iki beynəlxalq aeroport Qarabağ zonasını bərpa etmək üçün, yüklərin daşınması üçün bizə köməklik göstərəcək, turizmin inkişafı üçün köməklik göstərəcək və insanların orada qaydandan sonra rahatlığı üçün də bunun böyük əhəmiyyəti olacaqdır. Elektrik enerjisi ilə bağlı planlar təsdiq olunub, bir də demək istəyirəm, indi nazir də məlumat verib, həm ənənəvi, həm bərpa olunan enerji növləri orada geniş fürsət alacaq və enerji sistemi tam bizim ümumi enerji sistemimizə inteqrasiya ediləcəkdir. Dəmir yolları ilə bağlı göstəriş verildi, hazırlıq işləri gedir. Xoradiz, Füzuli və ondan sonra Füzuli-Şuşa dəmir yolunun tikintisi də nəzərdə tutulur. İndi bunun icra deməli cədvəli gərək təsdiq edilsin. İndi Şuşaya vətəndaşlar qayıdandan sonra əlbəttə ki bu yol istismara veriləcəkdir. Amma hər halda indi layihələndirmə işləri gedir. Maliyyə vəsaiti də ayrılmalıdır və Şuşaya gediş-gəlişi təmin etmək üçün, rahatlıq üçün mütləq dəmir yolu da çəkilməlidir.
ve bu il bu layihə start veriləcəkdir. Eyni zamanda Horadiz, Ağbənd dəmir yolu Zəngilan rayonunda, yəni Ermənistan sərhədinə yaxın olan qəsəbədir. Bu yolda yenidən tikiləcək. Çünki mənfur düşmən bu yolu dağıdıb və tamamilə sıradan çıxarıb. Ona görə Naxçıvan dəhlizini açmaq üçün bu yol xüsusi əhmiyyət daşıyır və hal-hazırda Naxçıvan dəhlizinin açılması üçün konkret işlər gedir. Mən yəni hadisələri qabaqlamaq istəmirəm. Amma bu koridorun, bu dəhlizin açılması noyabrın 10-unda imzalanmış bəyanatda öz əksini tapıbdır. Ona görə bu mütləq açılacaqdır və bölgəyə yeni bir imkanlar gətirəcək. Bu yoldan həm Azərbaycan, həm Türkiyə, həm Rusiya, həm Ermənistan, həm İran istifadə edəcəklər. Və bu yol gələcəkdə çox tərəfli əməkdaşlıq üçün xüsusi əhmiyyətə malikdir. Və biz öz ərazimizdə Horadiz-Ağbənd dəmir yolunun tikintisinə başlayacağıq və bununla paralel olaraq Naxçıvan Muxtar Respublikasında dəmir yolunun bərpası və reabilitasiyası müasirləşdirilməsi istiqamətində də işlər aparılacaq. Nəzərə alsaq ki, Ermənistan dəmir yolları Rusiya dəmir yollarının mülkiyyətindədir. Bizim tərəf müqabilimiz əlbəttə ki, Rusiyadır. Çünki Ermənistan dövlətinin Meqri dəmir yol layihəsində heç bir aidiyyəti yoxdur. Və biz Rusiya ilə bu məsələni müzakirə edirik. Çünki Rusiya dəmir yolları Ermənistan dəmir yollarının sahibidir. Və ilkin müzakirələr müsbətdir. Hələlik bu qədər. Gələcək hadisələr haqqında məlumat veriləcək. Azad edilmiş torpaqlarda kənd təsərrüfatının məhsuldarlığının artırılması üçün suvarma işləri sürətlə getməlidir. Bu barədə artıq danışıldı. Ən müasir suvarma sistemləri təşkil edilməlidir. Nəzərə alsaq ki, su mənbələri də kifayət qədər çoxdur. Enerji təchizatı ilə bağlı artıq burada məruzə edildi. Bütün göstərişlər verildi və yaşıl enerji zonası kimi Qarabağ bölgəsi dünya üçün bir nümunə olacaq. Sərhədlərin qurulması işində təhirə salınmaz işlər aparılmalıdır. Çünki 100 kilometrlərlə bizim Ermənistanla sərhədimiz yaranıb, yəni artıq bu sərhəd bizim nəzarətimizə keçib və orada bütün sərhəd infrastrukturu təşkil edilməlidir. Müvafiq göstərişlər dövlət sərhəd xidmətinə verilibdir. Hal-hazırda dövlət sərhəd xidməti Zəngilan-Qubadlı sərhədin deməli mühafizəsi ilə məşğuldur. Kəlbəcər-Laçın istiqamətində Müdafiə Nazirliyi qoşunları xidmət göstərirlər. İndi bu gələcəkdə bu məsələyə də baxılacaq. Hər halda sərhədi mühafizəsi xüsusi əhmiyyət daşıyır. Çünki Ermənistanda revanşist qüvvələr var və onların bəyanatlarını biz diqqətsiz qoya bilmərik. Amma hər kəs bilməlidir ki, əgər bizim sərhədimiz pozularsa, bu sərhədi pozulan cəzalandırılacaq və çox baha başa gələcək bu qüvvələrə belə təhribatlar. Eyni zamanda Azərbaycan İran İslam Respublikası ilə öz sərhədini tamamilə bərpa edib, yeni 132 kilometr uzunluğu olan sərhəd yaranıb. Mən Xudafərin körpüsünə gedərkən bildirmişdim ki, bu sərhəd dostluq sərhədidir. Həqiqətən belədir, amma sərhəd sərhəddir və sərhəd infrastrukturu mütləq yaradılmalıdır. Və bu məsələlər üçün də vəsait ayrılmalıdır. Şəhər salma qaydalarının tətbiq edilməsi ilə bağlı artıq bütün göstərişlər verildi. Azad edilmiş ərazilərdə bundan sonra da xarici nümayəndələri biz dəvət etməliyik. Jurnalistləri, diplomatik korpus nümayəndələrini, Azərbaycana səfər edən nümayəndə heyətlərini, məsəl üçün, bu yaxınlarda bu ay
İSESCO'nun nümayəndə heyətinin səfəri gözlənilir və yaxşı olardı ki, nümayəndə heyətinin bəzi üzvləri azad edilmiş ərazilərə getsinlər. Ermənilərin Ermənistan rəhbərliyinin dağıtdığı məscidlərə də baş çəksinlər, o məscidlərin qalıqlarına da baxsınlar və bütün dünya müsəlmanlarına bu barədə daha dolğun məlumat versinlər. Nəinki dünya müsəlmanlarına, bütün dünyaya ki, bizim tarixi dini abidələrimiz düşmən tərəfindən necə dağıdılır. Və bərpa işləri getdikcə, əlbəttə ki, Qarabağ bölgəsinin çox zəngin turizm potensialı vardır. Ona görə indidən turizm marşrutları işlənib hazırlanmalıdır ki, artıq həyat bu bölgəyə qayıdandan sonra vaxt itirmədən turizm sektoru da inkişaf etsin. İndidən beynəlxalq turizm sərgilərində, indi pandemiyadan sonra bu sərgilər bərpa ediləcək, Qarabağ bölgəsinin turizm potensialı göstərilməlidir. Turizm marşrutları göstərilməlidir, tarixi abidələr göstərilməlidir ki, biz bu bölgəni doğrudan da dünya üçün də çox cəlb edici bölgə kimi təqdim edək. Nəzərə alsaq ki, Qarabağ bölgəsinin çox zəngin, füsunkar təbiəti var, təkrar olunmaz təbiəti var və tarixi abidələri var. Əminəm ki, Azərbaycanın əsas turizm zonasının birinə çevriləcək. Bir sözlə, bizim planlarımız böyükdür və indi müharibə cəmi 2 ay yoxdur ki, başa çatıb, amma görün nə qədər böyük işlər görülüb. İndi bərpa işləri artıq başlanıb və bu onu göstərir ki, bizim sözümüzlə əməlimiz arasında bu dəfə də heç bir fərq yoxdur. Biz demişdik ki, torpaqlar işğaldan azad olunandan sonra biz bu torpaqları tezliklə bərpa edəcək. Mən demişdim bu yaxınlarda ki, biz Qarabağ bölgəsində cənnət yaradacaq. Və sözümdə dururam. Və bizim hamımızdan asılıdır ki, bu sözlər yerinə yetirilsin. Ona görə 2021-ci il bu baxımdan çox əlamətdar olmalıdır. Məhz 2021-ci ildə Azərbaycan xalqı və bütün dünya görəcək ki, bizim niyyətimiz həyatda öz əksini tapır və bizim planlarımız həyatda gerçəkləşir. İl başlayır, bizim hamımıza uğurlar, Azərbaycan xalqına can sağlığı, xoşbəxtlik arzulayıram. Keçmiş köçkünlərə tezliklə öz doğma torpaqlarına qayıtmağı arzulayıram. Hər halda Azərbaycan dövləti əlindən gələni edəcək ki, bu gün daha da yaxınlaşsın və vahid Azərbaycan dövləti bundan sonra uğurla, inamla inkişaf edəcəkdir. Sağ olun.